Həsrətim var, həsrətlərim betəri. Bölünürəm, bölənmirəm, nə dəhşət. Çiynəyirəm, udanmirəm kədəri, bilənmirəm, nə dəhşətdir, nə dəhşət. Ürəksizin ürəyinə, eşqinə, mat qalmışam ürəyimin eşqinə. Yusif müəllim, gündə min yol can verirəm eşqinə, həsrətindən ölənmirəm, nə dəhşət. Bəzən tuş oluram odlu baxışa, qaynayıram odum oda qarışa. Oyar salıf məni elə qarğışa, qeyrisini sevənmirəm, nə dəhşət. Bir səyyadam torum qalıb qayada, bəxtim atılı mən olmuşam piyada. Xana-xana alışıram dünyada, yana-yana sönənmirəm, nə dəhşət. Saadət idi bu talaşdı yaddaşım, göz-göz oldu göynədikcə yurtdaşım. Yanağımı yandıranda göz yaşım, öz əlimlə silənmirəm, nə dəhşət. Bax, biləmirəm, nə dəhşətdir, nə dəhşət.